İlhamə Quliyeva sərt danışdı. Tacir Azərbaycana ümumiyyətlə mən dəvə gətirmişəm. Mən ağatın üstündəyəm, hər dəvə deyirəm, ağat mənimdir. Sənətkardan atmacalı sözlər. Daş atanın daşı qayıdır özünə dəyər, o olur zəlil. İlhamə Quliyevaya gül çələngini kim hədiyə etdi? İndi hamısını Star Life'da biləcəksiniz. Mənə həyatım sandı, səninlə gülüm, ağlayım, sevinim, səninlə gülüm. Yaşın nə fərqi var ki, sevinəm, sadıq, nə olur incitmə, qəlbim, gülüm. Xalq artistimiz, səhnəmizin primadonnası İlhamə Quliyeva yubileyi ərəfəsində Xəzər TV-nin bizim gün verilişində qonaq oldu. O bu il ikili yubileyini, doğum gününü və yaradıcılığının 50 illiyini qeyd edəcək. Qeyd edəcək ailə içində, amma avqustun 25-də bilirsiniz ki, keçən il bu vaxtı mən ürək əməliyyatı keçirdim. Ona görə mən ikinci doğumumu avqustun 25-inə əməliyyat olduğum günə keçirmişəm. Möhtəşəm bir gecəm olacaq. Xanım İlhamə üçün şad günlərinin bir-birinə qarışdığı bir vaxtda xalq artistimiz nə yorulmaq bilir, nə də istirahət. Mən möhtəşəm konsertlər keçirəcəm. Yəni, nə eləyəcəm? Azərbaycanın böyük bölgələrində konsertlərim olacaq. Rusiyanın qurultaylar, Kremlin qurultaylar sarayında mənim möhtəşəm bir hesabat konsertim olacaq. Sonu isə gələcəm Heydər Əliyev sarayında yenə də hesabat, möhtəşəm bir gecəm keçiriləcəkdir. Bu ildə Qəzvan xanımın 90 yaşı tamam olur, dekabrın 21-də. Ruhu şad olsun hər bir dünyasını dəyişən valideynlərimizin. Onun da diskini bu saat buraxdırıram. Abbas Bağırovla Noruz Aslanın, mənim sözlərimə musiqisi Noruz müəllimin yaşın nə fərqi var? Klipini çəkdirəcəyik. Yaşın nə fərqi var ki, deyən sənətkarımız görəsən özəl şəxsdən hədiyə gözləyirmi? Təbii, başdan ayağamsı çox bahalı hədiyələr gəlir. Hər gül çiçəyin öz ətri gözəlliyi olduğu kimi, hər yaşında öz gözəlliyi var. Sadəcə xanım özünə qulluq eləməyə bacarmalıdır. Heç kəsin hədiyələri tərpətməz, məni şoka da salmaz. Çünki mən elə bir ailədə böyümüşəm həyatım. Mən gözümü açmışam. Hər şeyi görmüşəm, görə-görə gəlmişəm. Məni indi neynənsə təəccüblənmək çox çətin məsələdir. Mən sonradan görənlərdən şükür Allaha ki, döyürəm. Mən görmüşəm, gözüm də toxdu, amma əlbəttə ki, hər bir diqqəti saygısı mənim üzərimdə olan bir kəslərin mənə etdikləri hədiyələr istəyir bir gül çiçək olsun, istəyir bir qızıl gül olsun, istəyir bir, nə bilim, bir ətir olsun. O mənim üçün çox dəyərlidir. Çiçəklərdən danışmışkən, bizim günün studiyasına gələn bu gül çələngi kimdəndir? Sağ olsun, Tural da mənim üçün gözəl mahnılar yazıb. Bu çiçəkləri də Tural göndərib, sağ olsun, var olsun. Ah, çiçəyimə də, Hacı Ceyhuna da çox sağ ol deyirəm. Bu arada, İlhamə Quliyevanın tacını görüb sorağını almamaq mümkün deyil. Elə tacın da hədiyə olub-olmamağını soruşmuşduq ki, xalq artistinin ürəyində gizlənən sözləri dilə gəldi. Mənim 6 dənə tacım var, bu da taclarımdan biridir. Hamısı da rəsmi mənə təqdim olunubdur. Tacı Azərbaycana ümumiyyətlə mən dəvə gətirmişəm. Çünki tacı ilk dəfə Azərbaycanda sənət nümayəndəsi mənim başıma taxılıbdır. Tac 6 dənə tacım var, bu da növbəti taclarımdan biridir. Bundan sonra mənə deyiblər ki, mən tacsız efirə çıxmıyım. İstanbulda, qardaş ölkədə mənim adıma 5 il bundan qabaq mədəniyyət mərkəzi açılıb və bugün o fəaliyyətdədir o mədəniyyət mərkəzi. Mən yəni o boyda imkanların, o boyda gözəl, möhtəşəm bir şeylərin, məkanların sahibiyəmsə, təbii, mən tacımı gəzdirməliyəm başımda. Bundan sonra tacılı görəcəyimiz primadonna üstəlik ağ at belində olduğunu da dedi. Mən ağ atın üstündəyəm, hər dəvə deyirəm, ağ at mənimdir. Onu qazanmışam və onun üstündə əyləşmişəm. Və mənim atımı heç kiz mənim əlimdən ala bilməz. Çünki mən möhkəm onun yəhərindən belə tutmuşam, buraxmıram. Mən bar gətirən sənətkarım. Mən barlı sənətkarım. Siz də bilirsiniz ki, bar gətirən sənətkara daş atanlar çox olur. Daş atanlar nə edir? Daş atanın daşı qayıdır özünə deyər, o olur zəlil, olur sıfır, heç. Nə deyirik, xanım İlhamə? Təki daş atanlarınız az, daş üstünə daş qoyan dostlarınız çox olsun. Yubileyləriniz mübarək. Məni izləməyi unutmayın.